Süzənək və ya gonoriya neyseria gonorheya adlı bakteriyanın törətdiyi bir xəstəlikdir. Bu orqanizmin adı xeyli uzundur. Əslində o daha çox gonokok olaraq bilinir. Gono elə bakteriyanın adından gəlir, kok isə kürə və ya top deməkdir. Gonokok birlikdə hərəkət edən bir cür topa bənzəyən fərqli bir formaya malikdir. Süzənəyə səbəb olan bu bakteriyanın nəyə bənzədiyini bir azdan daha aydın görəcəksiniz. Orqanizmin əsas olaraq təsirləndiyi hissəni qadınlarda sidik kanalıdır. O da öz növbəsində sidik kisəsinə birləşir. Bu uşaqlıq yoludur. Ondan yuxarıdakılar isə uşaqlıq boynu və uşaqlıqdır. Burdakı düz bağırsaq və onun sonu olan anal dəlikdir. Qonoqo kokun patofiziologiyası haqqında danışmaq üçün Bu şəkildən istifadə edirik. Patofiziologiya dedikdə, qonokokun xəstədə simptomlara necə səbəb olduğunun əsərdə tutulur. Qonokok əvvəlcə bu uşaqlıq yolu boyunca yayılmağa başlayır. Sonra isə infeksiya dərinləşərək uşaqlıq yolunun divarlarını və nəhayət uşaqlıq boynunu yoluxdurur. Qonokokun yuxarıya doğru hərəkətini daha yaxından nəzərdən keçirək. Burada uşaqlıq boynu və uşaqlıq yolunun Divarlarının böyüdülmüş təsvirini görəcəksiniz. Bilirik ki, qonokok uşaqlıq yoluna daxil olur və yuxarıya doğru yayılır. Bu cür yayılabilməsinin səbəbi qonokokdan uzanan çıxıntıların olmasıdır. Bu çıxıntının adı xovdur. Ümumilikdə isə onun çoxlu çıxıntıları Yəni xovları vardır. Xovlar qonaq koka divarı ilə işləməyə kömək edir. Gördünüz kimi, burada uşaqlıq yolunu örtən bir qrup epitel hüceyrələri var. Xovlar ilişgən qarmaq kimi funksiya göstərir, belə ki, o qonaq koka yuxarıya doğru çəkərək yoluxmuş insanın orqanlarının da daha dərinliyinə getməsinə şərait yaradır. Ümumiyyətlə, o yuxarı doğru hərəkət edəcək, amma orqanizmin qonaq kokun yoluxmuş şəxsdə daha da irəlləməsinin qarşısını alan immun sisteminin olduğunu unutmayaq. Belə ki, burada çəkdiyim bir ağ qan hüceyrəsidir. Bu ağan hüceyrəsi qonokokları tapır və onları udur. Burada çoxlu qonokoklar görəcəksiniz. Bu qonokokların çoxu ağan hüceyrələrinin içində olur. Hələ ki xovlar çəkilməyib, bunun əvəzinə qonokok haqqında maraqlı bir xüsusiyyəti vurğulayacağam. Yadınızdadırsa, ağan hüceyrələri gəlib bu bakteriyaları udmağa çalışdıqda orqanizmimiz bakteriyaların üstündə olan züllalları analiz edirdi ki, ona qarşı anticitislər istehsal etsin. Bu yolla orqanizm Bu bakteriya ilə gələcəkdə nə vaxtsa üz-üzə gəldikdə mübarizə apara bilər. Bədənin keçmişdəki bir infeksiyanı xatırlanması və gələcəkdə ona əsasən hərəkət etməsi immunoloji yaddaş olaraq bilinir. Gonokok haqqında da maraqlı şey odur ki, orqanizm nə edirsə, ona qarşı İmmunoloji yaddaşın çıxap elətdirə bilmir. Çünki ağan hüceyrələri burdakı gonokokları udmağa çalışan zaman burda gördüyünüz reseptorlarla onları tutmağa çalışırlar. Bunlar Opa reseptorları adlanır. Bu reseptorlar immunoloji yaddaşın formalaşma prosesini başlatmağa kömək edir. Bu prosesin gonokoklarda baş verməmə səbəbi onların üzərində bu zülalın olmasıdır. Bu zülalı balaca bir mismar və ya üçbucaq kimi çəkəcəyəm. Bu reseptorlara birləşən və onların işləmələrinə mane olan Opa zülalı olduğu üçün Bir insanın qon kokayoluqduqda orqanizm onu tamamilə Yeni bir infeksiya kimi qəbul edərək mübarizə aparır. Artıq qonokokun insanları nə cür yoluxdurduğunu bildik. Bəs biz süzənək diaqnozunu qoya bilmək üçün hansı metodlardan istifadə edə bilərik? Adətən edilən ilk şey xəstənin yoluxduran bakteriya nümunəsini yaxma ilə götürməkdir. Bu yaxmaya daha yaxından baxsanız, uşaqlıq yolunun selikli qişasına aid hüceyrə hissəcikləri görə bilərsiniz. Orada biraz selik də ola bilər. Qonokok bakteriyalarından isə hansısa iz görə bilmirik. Ona görə də onu tədqiq etmək üçün bu tampon köməyi ilə düzəltdiyimiz preparata Mikroskop altında baxmaq lazımdır. Əlavə olaraq bu preparatı qram boyama adlandırdığımız üsulla boyayıb mikroskop altında müşahidə edəcəyik. Orada hansı növ örgünizmlərin olduğunu görmək üçün şüşəni qram üsulu ilə boyayırıq. Mikroskopla altında görəcəklərimizi nəzərdən keçirək. Bu polimorf nüvəli leukosit və ya neytrofil olaraq bilinir. Bu görüş sahəsində 3 neytrofil var. Diqqətlə baxsaq görərik ki, bu neytrofil bir tonqunu kokudmuşdur. Burada onları işarələyə bilərəm. Gram üsullu boyama nəticəsində gördüyümüz borqanizmlər gram mənfi kokyar olacaq. Çünki gördüyümüz bakteriya qırmızı rəngdədir. Bu da gram boyamanın saxlanmaması və ya mənfi gram boyama mənasına gəlir. Kok kürə deməyi idi, amma onlar tək yox, çüt halda olurlar. Burada gram mənfi kokların çüt şəkildə görürük. Bu görüntü süzənək infeksiyası və ya gonokok üçün klassikdir. Simptomları da qeyd etdikdən sonra diaqnoz qoymaq üçün adətən bu üsuldən istifadə edirik ata biləcəyimiz başqa bir addım isə tamponu götürüb burada çəkəcəyim Petri kasasına yaxmaqdır. Buradakı Petri kasasıdır. Xəstədən tamponla götürdüyümüz nümunəni bu kasaya yıxıb mikroorqanizmlərin böyüməsini gözləyəcəyik. Bu bakteriyalar böyüttüyümüz Petri kasasıdır. Bu kulturanın alınması prosesidir. Tamponla götürdüyümüz nümunəni əkdikdən bir müddət sonra burada gördüyümüz qabarıqlıqlar Neisseria bakteriyasının və ya gonokokların böyüyən koloniyalarıdır. Qeyd etdim ki, nümunəni kultivasiya edə biləcəyimiz çoxlu müxtəlif kütural mühitlər və ya ağarlar var. Neisseria orqanizmlərinə xas olan isə Tyrc Martin ağarıdır. Bu deməkdir ki, Tyrc Martin ağarında böyüyən nəsə görsəniz, deməli bu hansısa Neisseria bakteriyasının diaqnozu üçündür. Diaqnozu qoyduqdan sonra isə xəstəliyin müalicəsinə keçirik. Belə ki, hər hansı süzənək infeksiyasının müalicəsinin əsasını antibiotiklər təşkil edir. Əslində hansı antibiotiklərin Ən yaxşı nəticə verəcəyini nümunəni əkən zaman yoxlamaq olar. Deyək ki, müəyyən bir antibiotikimiz var. Burdadakını antibiotik nömrə 1, yuxarıdakını isə antibiotik nömrə 2 adlandıraq. Burada aşağıda gördüyünüz kimi antibiotik nömrə 1 tərəfdə ümumiylə süzənək bakteriyası yoxdur. Bu isə o deməkdir ki, o qonokoku öldürməkdə işə yarayır. Bunun əksinə antibiotik nömrə 2 o qədər də yaxşı deyil, çünki hələ də bu qabarıqların çoxunun, yəni qonokokların çoxunun böyüdüyünü görürük. Deməli, işə yarayan xüsusi antibiotikləri kulturadan istifadə etməklə müəyyən edirik. Bəs xəstəliyin profilaktikası, süzənəyin bir insandan digərinə keçmədiyindən necə əmin ola bilərik? Süzənək əsasən insan orqanizmində yaşadığından bir çox infeksiyaları da olduğu kimi ən uğurlu strateji yayılmanın qarşısını almaq olacaqdır. Süzənəyin ən çox cinsi əlaqə yolu ilə yayıldığı bilinir. Buna vaginal, anal və hətta oral cinsi əlaqələr daxildir. Vajinal və ya anal cinsi əlaqə zamanı yoluxmanın qarşısını almaq üçün cinsi əlaqə zamanı yaranan birbaşa təması məhdudlaşdırmaq lazımdır. Bunu etməyin ən yaxşı yolu prezervativlərdir. Bu həm də oral yolla cinsi əlaqədə də yoluxmanın qarşısını ala bilər, amma bunun üçün daha faydalı digər bir variant ağız üçün rezin örtüklərdir. Son olaraq süzənək doğuş zamanı yoluxmuş anadan körpəyə keçə bilər. Ona görə burada xəstəliyin ötürülməsinin qarşısını almağın yolu ananı Antibiotiklər istifadəsi ilə müalicə etməkdir. Süzənək əsasən insanlarda yaşadığından bu xəstəliyin yayılmasının qarşısını almaqla birlikdə onu yox etmək yolunda irəliləyə bilərik.